Sizi nə saxladılar? Nurlan Cəfəri. Sizi nəyə ərazidən zorlaşdırırlar? Ad soyadınız? Ad soyadınız. Necə bilmədim, siz ikinci dəfə də mənə toxunursunuz. Bu hamısı da çəkilir burada. Bilmədi. Mən adiyyat olqana deyəcəm sizin hərəkətlərinizi. At telefonu əlinə al. Onu yoxsun oradan. Hətta telefonu əlinə al. Məhməd Elçin Məhməd oğlu 42 saniyə Sumqayıt kim çirkin alə 80 saxta gedir. Ölkə üzrə hamısı nəsələlərin qolunmalıdır. Yeni səsiyyər keçirilməlidir. Yolda bilmədən adamları yoldan buraxmırlar. Və biz artıq diqqət cəmləndiyi üçün və onlar o diqqəti istəmədikləri üçün bizi buraxdılar. Amma orada diqqəti saxlamaq lazımdır ki, deyəcəyiniz növbəti kim gələcəksə onlara qarşı zorakı olacaq. Ona görə xahiş edirəm cümləsizlər, yəni diqqəti başqa adamlara yönəldim. Çünki yəni problem deyil, mən də diqqətim. Sadəcə orada zorakı olsa heç kim görməyəcək. Yolu bağlayıb, lakin insanlar zorakı hamısı həbs olunub. Arif Acılı, İlqar Məmmədov, eyni zamanda Ülvi Həsəlini, Mehman Hüseynov. İnsanları evindən çıxan kimi həbs edib maşınlara doldururlar. Bura insanlar gəlmək çox istəyir, hər bir yerdən yolu bağlayıblar. Bizə icazə vermirlər, yəni sənə təqdim edəmək. Onda heç olmasa belə bəyan atmışsa oluyaq, biz də dağılışaq. Rəsmi etirazımızı təqdim eləmək üçün müraciət eləmək istəyirik, icazə vermirlər. Yəni, biz hesab edirik ki, kifayət qədər Azərbaycanda seçki pozuntuları olub və biz deputatlığa namizədlər kimi yəni, buna etiraz eləmək hüquqlarımız var və bu hüquqdan istifadə eləmək istəyirik. Amma təəssüflər olsun ki, hüquq mühafizə orqanları yəni, bu hüquqlarımızı həyata keçirtməyə imkan vermirlər. Ona görə biz hesab edirik ki, da problem... Olur.